Məşhur Amerikalı skripkaçı Hillary Hahn'ın Deutsche Grammophon albumu Kamera Musiksi nominasiyasında ən yaxşı albom kimi Grammy mükafatına layiq görülüb. Azərbaycan Bəstəkarlar İttifaqının sədri, xalq artisti Firəngiz Əlizadənin Impuls əsəri də bu albuma daxil edilib. Azərbaycanın tanınmış bəstəkarı, UNESCO'nun sülh məramlı artisti Firəngiz Əlizadə Azərtaca müsahibəsində Ulduz nominasiyasına yolu haqda söhbət açıb. Habelə öz yaradıcılıq kredosu barədə danışıb. Özümü əla hiss edirəm. Əlbəttə Grammy mükafatının həndəvərindən keçmək də çox xoşdur. İndiki halda Grammy mükafatına istedadlı gənc skripkaçı Hillary Hahn'ın kompakt diski layiq görülüb. Həmin diskə yazılmış əsərlərdən biri mənimdir. Kamera musiqisində Grammy nominasiyası həmin mükafata təqdim olunmuş 85 nominasiyadan biridir. Kamera musiqisində bu mükafatı almaq isə böyük şərəf və uğurdur. Lakin başa düşürəm ki, bu hələ son hədd deyil və yenə işləmək lazımdır. Mən hətta öz xüsusi albomumu yazdırmağı qərara almışam. İstəyirəm ki, Hillary Hahn mənim bütün əsərlərimi ifa etsin. Yeri gəlmişkən onunla bu barədə söhbətimiz olub. Söhbət əsnasında Hillary Hahn qeyd etdi ki, bu əsər son dərəcə uğurlu olub. Buna görə o yalnız mənim əsərlərimdən ibarət albom yazdırmağı planlaşdırır. Onda həmin albom artıq mənim Grammy-im olacaq. It's really meaningful to me, so the chance to come here and celebrate the sort of finality of that project really like being recognized is very special. Bəstəkar Firəngiz Əlizadənin sözlərinə görə skripkaçı Hillary Hahn'ın xarizması onu cəlb edib. Когда Hillary Hahn мне послала e-mail, что она хочет со мной поговорить, когда Hillary Hahn elektron poçt vasitəsilə mənimlə əlaqə yaradanda elə ilk dəfədən dialoqumuz uğurlu oldu. O dedi ki, müasir musiqi bir ifaçı kimi onu cəlb edir, lakin virtuoz ifaçı kimi bu musiqi onu əsla qane etmir. Çünki bu musiqidə onun öz imkanlarını nümayiş etdirməsi üçün material yoxdur. Hillary Hahn məndən xahiş etdi ki, öz texniki imkanlarını üzə çıxarmaq üçün Nikola Paganini'nin Capriccio əsərinə oxşar bir əsər yazım. Eyni zamanda bu gözəl musiqi olmalı idi. Açığını deyim ki, bu sözlər məni heyrətləndirdi. Çünki adətən ifaçı bəstəkardan sadə musiqi yazmağı xahiş edir. Burada isə hər şey əksinə idi. Bir sözlə bu təklif mənim üçün talinin qisməti oldu. Nəticədə razılaşdıq ki, mən skripka və fortepiano üçün piyes yazım. Berlində olduğum 10 gün müddətində Impuls əsərini yazdım. Hillary Hahn mənə həmişə ulduz kimi sayrışan impulsiv xanım təsiri bağışladı. Məndə belə təsəvvür yarandı ki, bu skripkaçı xanım həmin impulsi dinləyicilərə göndərmək üçün səhnəyə çıxır. Onun skripkada virtuoz ifası tamaşaçıların əhvalını daha da yüksəldir. Buna görə təəccüblü deyil ki, Hillary Hahn bu əsəri ifa etməyə başlayanda mən bütün dünyadan heyranlıq bildirən rəylər aldım. Qeyd etməliyəm ki, bu cür samballı musiqiçilərlə ünsiyyətdə olmaq insana böyük məmnunluq bəxş edir. Bu səbəbdən birgə məşqlər zamanı biz hər hansı texniki məqamlar barədə deyil, yalnız sırf musiqi ilə bağlı detallar haqqında danışırıq. Mən onlara bizim milli musiqimiz barədə eşitdiyim detallar barədə danışıram. Bu gözəl ünsiyyət mənə qeyri-adi sevinç bəxş edir. Mən bu hisslərlə yaşayıram. Музыку всегда, в общем-то, звёзды меня баловались, можно сказать. Dünya şöhrətli ulduzlar məni necə deyərlər, ərköyün öyrədiblər. Həmişə mənə diqqət yetirirlər. Mənim musiqimə məşhur Mistislav Rastropoviç dirijorluq edib. O həmin musiqini Parisdə keçirilən, onun adını daşıyan müsabiqə üçün sifariş etmişdi. Çin mənşəli Amerikalı violonçel çalan Yo-Yo Ma neçə illərdir ki, mənim əsərlərimi ifa edir. Əfsanəvi ingilis perkussionisti Evelina Grimni mənim Silk Road əsərimi ifa edib. Firəngiz Əlizadə deyir ki, onun üçün uğur qazanmağın xüsusi bir sirri yoxdur. Hər bir insan həyatda öz yolunu seçir. Mən musiqini seçmişəm. Mənim musiqimə müraciət edən ifaçıları görəndə isə bu mənə həyat eşqi bəxş edir. Elə bir sir yoxdur. Bəzən 10 yaşlı oğlanları və ya qızları mənim yanıma gətirib deyirlər ki, bu uşaqlar musiqini sevirlər və mənim kim olmaq istəyirlər. Bunun üçün nə lazımdır? Mən bu sual üzərində düşünməyə başlayıram. Bunun üçün çox şey lazımdır. Bizim vətənimiz, torpağımız, suyumuz, mənim valideynlərim, ətrafımda eşitdiyim musiqi. Bunların sayı o qədər çoxdur ki, mən həmin
adamlara belə cavab verirəm. Mənim kim olmaq lazım deyil, özü kim olmaq lazımdır. Məsələn, Dahi Qaraqarayevin dahiliyi məhz onda idi ki, o bizə öz şagirdlərinə heç vaxt mənim kimi yazın demirdi. Qaraqarayev deyirdi ki, müasir musiqi dünyası çox böyükdür. Mən sizə yolu göstərirəm. Öz cığırını isə hər kəs özü seçir. Təəssüf ki, istər müasir musiqidə, istər təsvir incəsənətdə, istər kinoda, istərsə də teatrda çox vaxt müasirliklə identifikasiya edilməyə başlamış eybəcərlik görürük. Bəziləri hesab edir ki, rəsm əsəri nə qədər can sıxıcıdırsa bir o qədər müasirdir. Mən bunu qəbul etmirəm. İncəsənət ilk növbədə gözəl olmalıdır. Hətta faciəni və ya insan xarakterinin eybəcər cizgilərini də gözəl təqdim etmək olar. Axı incəsənət naturalizm deyil, mənim də kredom gözəl sənətdir. Əlbəttə, Grammy mükafatı nominasiyası yalnız başlanğıcdır. Hələ hər şey irəlidədir. Bəstəkar Firəngiz Əlizadə gələcək planları haqqında da danışdı. Mən Bakıda artıq 4-cü dəfə keçiriləcək Muğam Festivalının bədii rəhbəriyəm. Mənə böyük məsuliyyət həvalə edilib. Bu geniş miqyaslı tədbir ölkəmizin birinci xanımı Mehriban Əliyevanın təşəbbüsüdür. Biz bu tədbiri 3 il yüksək səviyyədə keçirmişik. Yayda bizim musiqi aləmində daha bir geniş miqyaslı hadisə gözləyir. Şəkidə İpək Yolu adlı musiqi bayramı keçiriləcək. Biz bu bayrama da hazırlaşırıq. Bununla yanaşı bir neçə əsər üzərində işləyirəm. Mən üzərində işlədiyim əsərlər barədə heç vaxt əvvəlcədən danışmıram. Bu barədə yalnız onlar səslənəndən sonra nə isə deməyə haqqım var. Təkcə onu deyə bilərəm ki, bu qlobal əsər olacaq. Mənə belə gəlir ki, Mozart kimi mən də özüm üçün rekviyem sifariş almışam. Allaha dua edirəm ki, bu möhtəşəm vəzifəni yüksək səviyyədə yerinə yetirmək üçün mənə imkan versin. Ümumiyyətlə həmişəki kimi planlarım çoxdur, lakin onları həyata keçirməyimə nə dərəcədə müvəffəq olacağımı bilmirəm. Çünki mənim məkanımda yalnız bir problem var. Vaxt problemi.